Deməli, 56-cı sual. Deyək düzbucaqlı üçbucaqda düzbucaq təbəsindən hipnoza çəkilmiş hündürlük, düzbucaq təbəsindən hipnoza çəkilmiş hündürlük onu 1-in 16-ya bölür. 1K 16K'ya bölür. Böyük katetin hipnozla əmələ gətirdiyi bucağın tangesini tapın. Böyük katetin hipnozla əmələ gətirdiyi bucağın tangesi bunu soruşur. Da tutaq ki, alfa soruşur. Mən buna bir h desəm, bəli, h kvadrat bərabərdir. Mn düsturuna görə k vurulsun 16k kvadrat. 16k. Bu eləyir 16k kvadrat. Hər tərəfdən kvadrat köçərsək, h bərabər olur nəyə? 4k'ya. Bu oldu 4k. Bizə bucağın tangesində hipnoz lazımdır. Bu iştirakladığım yer düzbucaqlı üçbucaqdır. Bucağın tangens alfa bərabərdir. Qarşıdakı katetin bitişik kateti. K'lar getdi, 4 ilə 16 getdi, cavab oldu nə? 4'də 1'ə bərabər. 57-ci suala baxırıq. 57-də deyir ki, A, B, C, D. ABC üçbucağında bucaq B 90 dərəcə. Düz bucaqlı üçbucaqdır. BD AC'yə perpendikülərdir. Bu da 90 dərəcədir. BD 12'dir. BC 20'dir. BC 20'dir. AD'nin uzunluğunu tap. Buna da bir nə deyək? X deyək. Bu iştirakladığım yer düzbucaqlı üçbucaqdır. Hipnonuz 20'dir, katet 12'dir. 4'ü çıxılsın 256, 144, 4'ü çıxılsın 144, 256, 256'dan 16 çıxır. Və bu iştirakladığım yerdə bu hündürlük 12'dir. 12'nin kvadratı bərabərdir mn. Yəni x vurulsun 16. X də bərabərdir. Daha hesablayıb özü taparsınız neçə eləyirsə. 58-ci sual da eynisidir. 59'a baxaq. 59-cu suala baxaq. 59'a deyir ki, şəkil çəkək. Deməli, C, B, A, BD, bir də D'yi. Deməli, deyir, ABC üçbucağında bucaq 1 90 dərəcə. Gördük. BD AC'yə perpendikülərdir. BD AC'yə perpendikülərsə bu da 90 dərəcədir. AB 40 cm. AB 40 cm-dir ümumi. BC 30'dur. B'dən C'yə qədər 30 olarsa DY'ni tapın. DY'yə bir nə deyək? X deyək. Birincisi uşaqlar, böyük düzbucaqlı üçbucağa baxanda bu 90'a bitişiklər katetlərdir. AB ilə, BC ilə BA katetlərdir. Hipnozu tabanda 30'un kvadratı üstəgəl 40'ın kvadratı. 900 üstəgəl 1600, 2500, 2500'dən isə köy çıxdı. Bu oldu 50. Bunun işimiz yoxdur. İndi biz bu BD hündürlüyünü tapmaq istəsiniz. Bir h desək, düzbucaqlı üçbucaqda düzbucaq təbəsində hipnoza çəkilmiş hündürlüyün 2'lərdir sürvaydır. H kvadrat bərabər mn idi. Biri də h bərabərdir. Katetlər hasilinin hipnoza nisbəti. 30 vurulsun 40 bölünsün hipnoza. Getdi hərəsindən 6 alt 4'ün 24. Bu oldu 24'ə bərabər. İndi bu da 90 dərəcədir yaxı. Elədir. Buradan bura qədər 40'dır. Buradan bura qədər 24'dür. Bunu tapa bilərik də biz. DA-nı tutaq ki. DA-nın kvadratı bərabərdir. 40'ın kvadratı çıxılsın 24'ün kvadratı da. Elədir. Elə yazaq da. 40'ın kvadratı çıxılsın 24'ün. Bir fərq bizən kimi yazsaq 40 çıxılsın 24. Eləyir nə qədər? 16, 40 üstəgəl 24. 64. Və hər tərəfdən kvadrat köçərsə 16'dan 4, 64'dən 8. Bu elədir 32. Bu h deyir. DY nədir burada? D'ye AB'ye perpendikülərdir inşallah elədir. Yenə də bu iştirakladığım yerdə h kvadrat bərabər mn var, bir də ki AB bölünsün C var. Burada D'ye hündürlükdür. Bərabərdir katetləri hasilinin hipnoza nisbəti. Hərflə yazsaq AD vurulsun BD bölünsün hipnoz nə qədərdir? A B'ye bərabərdir. AD'miz nə qədərdir? 32. BD nə qədərdir? 24. AB nə qədərdir? 40. Hesablayıb özünüz taparsınız ki, neçə eləyir? 8'e geldiler de bunu. 19 yaşından alın. Cavabda vardı 19 yaşından. 60. suala baxırıq. 60. Bir, iki bərabər yanlı üçbucağın, 2 dənə bərabər yanlı üçbucaq. 2 bərabər yanlı üçbucağın təpə bucaqları bərabərdir. Buna alfa desəm, bu da alfa olacaq. Təpə bucaqları bərabərdir. Birinci üçbucağın yan tərəfi 25'dir. Oturacağı 12'dir. İkinci üçbucağın oturacağı 15'dir. Oturacağı 15'dir. Onun yan tərəfini tapın. Hə, ikinci üçbucağın oturacağı 15'dir. Yan tərəfini tapın. Sonra bunlar oxşar üçbucaqlar deyil.
Tərəflərin nisbəti bir-birinə bərabər olmalıdır. Oturacaqlar. İkinci üsbüzağın oturacağı 15 olarsa onun yan tərəfini tapın. 25'in x'a, 12'nin nəyə? 15'e nisbətidir də. Şimdi çarpaz vuracaqsınız, x bərabərdir, sual işarəsi dahi onluq kəsindən düşəcək. Nə ilə düşəcəksə özünüz baxarsınız. Elə belə yüngülvari ixtisar eləyək. Bunlar 3'e geçsələr 5 qalır, 4 qalır. 5 burada qalır. 5'i 25'e vuranda 125. 125'i 4'e böləndə 31 tam 4'ləri 31 tam 125 edir də deyəsən. Bu belə. 61-ci suala baxaq. 61. Deməli, B, A, C, D'ye. D'ye paraleldir BC'ye. Orta xətt deyil ha. Sadəcə deyir, D'ye paraleldir BC'ye. D'ye 4'dür. D'dən Y'ye qədər 4'dür. BC 7'dir. AD'nin BD'ye nisbətini soruşur. AD'nin BD'ye. İndi paralellikdən istifadə eləsək, bura alfadırsa, uyğun bucaqlarda bu da alfadır. Bettadırsa, bu da bettadır. Təpə bucağı hər birisi üçün eynidir. AD buradan bura qədərdir. BD isə buradan bura qədərdir. Onda birinə x, y deyək də. Yaxşı, oxşarlığa görə kiçik bettanın qarşısındakı x-in böyük bettanın qarşısındakı x plus y-ə nisbəti, kiçik gammanın qarşısındakı 4'ün böyük gammanın qarşısındakı 7'yə nisbəti. 7'ni x-a vurduq, 7x. 4'ü vuranda 4x plus 4y. Atdıq sola, 3x bərabərdir 4y. X bərabərdir 4k, y bərabərdir 3k. İndi AD'nin BD'ye nisbəti bərabərdir. Mən AD'ye nə demişdim? X. Bəs BD'ye nə demişdim? Y. X'in yenə 4k yazıram, Y yenə 3k. K'lar ixtisar getdi. Cavab oldu nə? 3'də 4'ə bərabər. 62 sizindir. 63-cü suala baxaq. 63. 63'də çevirə çəkib. Hə. M, C, K, M, D. CD və M-in vətərlərdir. CD və M-in vətərdir. CD, M-in vətərlərdir. MC 9, hə, K nöqtəsini kəsir. MC 9'dur. ND 15'dir. ND 15'dir. Perimetr üçbucaq MKC bərabərdir 21 cm olarsa perimetr üçbucaq NKD'ni soruşur. NKD'ni soruşur. Bunu mən belə yazaram. Fikir verin inşallah. Eyni qövsə söykənən daxilə çəkilmiş bucaqlar nədir? Bir-birinə bərabərdir. Elədir? Söv, mən də çevirəni pozumda. Ehtiyac olmadı. Qum saatı yarandı. Onda qarşılıqlı bucaqlar da bir-birinə bərabərdir. Buna beta desəm, bu da beta olur. Bir üç bucağın iki bucağı uyğun olaraq digərinə bərabərsə, iki bucağına bərabərsə, onların üçüncü bucaqlar da bir-birinə bərabərdir. Yaxşı. MKS'nin perimetrini verib bizə. MKS'nin bu perimetri verib. Başqa ölçü verib bizə. Uyğunluq varsa əldə oradan, düzdür də. 9'un, bax bunun perimetrini bizə, MKS'ni bizə verib 21. NKD'ni də bir nə deyək? P2 deyək. Onda perimetrlərin nisbəti 21'in P2'yə nisbəti, tərəflərin nisbətinə bərabərdir. 9'un nəyə nisbəti? 15'ə. Çarpaz vururuq. 9 P2 bərabərdir. 21 vurulsun 15. Bunlar 3'ə getdi. 7 qaldı. 3 qaldı. 3 ilə 15 getdi. 5 qaldı. P2 bərabər oldu nəyə? 35'ə. Bu belə. Oxşarsa bir bu üstüdən istifadə edəcəkdir. Növbətdə baxaq. Neçənci? 65. Eynisidir. Özünüz yazarsınız. 65-ci suala baxaq. Deməli, A, B, C, D. Bir ABC üçbucağında BC 12'dir. BC 12'dir. DC 9'dur. B'dən C'ye qədər 9'dur. Bucaq BAC kongruentdir. Bucaq DBC'ye. Alfa yazaq buna. Və bizdən AD'ni soruşur. AD. Buna da bir nə deyək? X deyək. Yaxşı, baxaq nəyə? Alfa bitişik. Ha? Beta desək, ikisinin də bucaq olacaq. İkisinin də. Yəni böyücün də, kiçiyin də. BAC böyücü üçbucaqdır. DBC kiçik üçbucaqdır. Yaxşı.
kiçik üstündə bir alfa deyək. Buna qamma desək, uşaqlar, buna qamma desək. Bu üç buzağın bir xarici buzağı deyil, yox. Qamma dedik buna. Buna isə məcburam alfa plus beta deyəm, amma ehtiyac yoxdur. Alfanın qarşısındakı. Sonra Təpə buzaq. Böyük, kiçik, ha? Buzaq bir bütövlükdə qamma olacaq. hə böyük üç buzaq. Bu qamma olacaq ümumilikdə. Yaxşı, bütöv oldu qamma. Bütöv oldu qamma buzağı. İndi baxaq. Deməli, x hardadır, kimin qarşısındadır? Böyük qammanın qarşısında kim dayanır? X plus 9. Sonra kiçik qamma, bu da qamma. Kiçik qammanın qarşısında nə dayanırdı? 12. Mən böyükdən başlamışam ha. Böyük alfanın qarşısındakı. Böyük alfanın qarşısında 12 dayanmayıb. Böyük alfanın qarşısındakı 12-nin 9'a. kiçik alfanın qarşısında nə dayanır? 9 dayanırdı. Çarpaz olsaq, ümumiyyətlə bunları 3 ekstra apardıq, 3 qaldı, 4 qaldı. 3 ilə 12 getdi, 4 qaldı. X plus 9'u burada qalan 1'ə vurduq. X plus 9, 4'də 4'ə vururuq. 16, x bərabər oldu nəyə? 7'yə. Cavabımız oldu neçə? 7'yə bərabər. 65-in cavabı 7, A variantı. Növbətiyə baxaq. Altmış beşinci suala baxaq görək. 65 nədir? 65. 66. Hə? Hə 66-ya, hə. 66. Deməli, A, B, D, C, F, bir də Y. ABCD paralelogramdır. AD 15'dir. AD 15'dir. CY 2'dir. C'dən Y'yə qədər 2'dir. CF 3'tür. C'dən F'ə qədər 3'tür. Bundan işimiz AB tərəfinin uzunluğunu tap. AB tərəfinə də bir nə deyək? X deyək. Bundan işimiz yox. 12 desem. Yaxşı. Onda BF 12-dir. Ha? BF 12-dir. BF hə, ümumi buradan bura qədər 15-dirsə, bura 12-dir. Yaxşı, bunu bildik. İndi uşaqlar, bu bucağa mən alfa desəm, bu bucaqda alfa olacaq. Bəli. Çünki iki paralelin kəsənlə əmələ gətirdiyi bucaqlarda uyğun bucaqlardır. Biri çöldə, biri içəridə, biri tərəfdə. Sonra bu da iki paralelin kəsənidir. Bəli. Bura beta desəm, O yuxarıdır. burada beta olacaq. Və bu qamma hər iki üç bucağın bir A, Y, D üç bucağı, bir də F, C, Y üç bucağının təpə bucağıdır. Bunda kiçik rəqəm qarşılaşır. Yox, kiçik beta. Kiçik qammanın. Bura x-sə uşaqlar, ümumiyyətlə bu da x-dir. Elədir, paralelogram qarşı tərəfləri bərabərdir. Kiçikdən başlayıram. Kiçik qammanın qarşısındakı 3-ün böyük qammanın qarşısında nə dayanırdı? 15 bərabərdir. Kiçikdən başlamışam. Kiçik betanın qarşısındakı 2-nin böyük betanın qarşısında nə dayanır? X plus 2 dayanır. Burada diqqətli olacaq. X plus 2 dayanır. Bunlar getdi 5 qaldı. X plus 2-ni 1-ə vuranda X plus 2 5 2 10. X də bərabər olacaq nəyə? 8-ə. Bizdən də AB-ni soruşurdu. X-i soruşurdu, cavab olacaq 8-ə bərabər. Bu belə. Növbəti 67-ci sual. Altmış yedi. Çevirə. Mərkəz buradadır uşaqlar. Kənardan keçib, hadi diqqətli olun. Deməli, B, D, C, A. BC çevrəyə toxunandır. BD 4-dür. B-dən D-yə qədər 4-dür. AD 12-dir. A-dan D-yə qədər 12-dir. DC 6-dır. D-dən C-yə qədər 6-dır. AC-ni soruşur bizdən. AC-ni. AC hanı? AC buradadır. X deyək. Yaxşı. Hı? Mərkəzdən keçmə söhbəti yoxdur uşaqlar burada. Elə deyil. Baxaq görək nə edə bilərik burada. Baxaq nə edə bilərik. Birincisi bu daxilə çəkilmiş bucaqdır. Mən bura bir alfa desəm, onun qövsü nə qədər olacaq? 2 alfa. Dedik ki, toxunan ilə vətər arasında qalan bucaqda daxilə çəkilmiş bucaq. Yox. Bura 2 alfadsa, buradan olacaq alfa olacaq. Elədir? Yaxşı, bunu bildik. Mən bura bir qamma desəm,
Bu indi burada 2 də üçbucaq var. Hansı üçbucaqdır? 1 ABC. ADS üçbucağı, ADS üçbucağı. Bir də BBS üç, BDS üçbucağı. Hər ikisi üçün ADS-də baxaq görək elə. Bunları konkretləşdirək. Görək ölçü verirmi bizə? Bir de ABC. Gəl onda böyük üçbucaqla götürən uşaqlar ABC üçbucağına götürən. ABC kongruent olsun nəyə? B-dir. Çünki bu qamma var ha. Həm BDS-nin bir bucağıdır, həm də ABC-nin bir bucağıdır. Alfa alfa onda bura beta olacaq da, belə deyək. Burada beta olsun. Çünki burada yox. Bura betadsa alfa qamma. Elə 2 dəyə bucaq hələ ki bəsimizdir. Baxaq görək nə edə bilərik. İndi böyükdən başlayıram. Böyük ABC üçbucağında qammanın qarşısındakı x-in 6'ya kiçikdəki qammanın qarşısındakı 6-ya nisbəti bərabərdir. Mən böyüklə başlamışdım. Yok. Hə, böyük alfanın qabağında burada dayanıb nə? Bunu bilməliyik də, elədir. Biri toxunan, biri kəsən olanda düsturumuz var. Yəni toxunanın kvadratı bərabərdir. Çöl vurulsun, çöl hissəcəl hissədir. Onda yazıram ki, toxunan BC-dir. BC-nin kvadratı bərabərdir. Çöl, yəni nə? 4 vurursan BD. 16. Vurulsun, çöl üstəgəl içəri. Yəni BD üstəgəlinsin nə? DA. Bu da bərabərdir. BD-miz nə qədərdir? 4. Vurulsun 4 üstəgəl. DA nə bərabərdir? 12. 16 64 eləyir. BC nə bərabərdir? 8-ə. BC-ni tapdım 8. Yaxşı. İndi demişdik də böyük alfanın qabağındakı 8-in kiçik alfanın qabağında nə dayanır? 4-dür. Çarpaz vururuq. 4x bərabərdir 6 8 48. X bərabər olacaq nəyə? 12. Bizdən də AC-ni soruşurdu. AC ilə bərabər oldu 12-yə. Bu belə. Hı. 68-ə baxaq. Eynidir. Özünüz yazarsınız. 69-cu suala baxaq. 69. Deməli C, A, B 90 dərəcə, D. Deyir ABC üstündə bucaq C 90-dır. CD AB-yə perpendikulyardır. Görürük AC 10-dur. A'dan C'yə 10-dur. CD 6-dır. CD 6-dır. 6 neçə 10? 6 8 10 yazıq bura. CD 6-dır. AB tərəfinin uzunluğunu tapın. Bərabər deməyin. AB-ni soruşur. Mən bura x deyirəm. Də elədir. Yaxşı. H kvadrat bərabər. Bəli, onda hərflə yazsaq sonra CD-nin kvadratı bərabərdir. AD vurulsun nəyə? DB-yə. Hərflə yazsaq da izahlıda bu formada tələb edir. CD 6-dır. 6-nın kvadratı. AD 8-dir. Vurulsun DB-də x-dir. Buradan da x bərabərdir. 36 bölünsün 8-ə. 4-ə xisar getsə nə qalır? 9 böl 2. 4,5. X-imiz oldu 4,5. Amma bizdən AB-ni soruşur. AB də 8 üstə gəl 4,5 bərabər olur nəyə? 12,5. Bu belə. Növbəti. Çəkir orada. 70 sizindir. 71-ə baxaq görək elə nə deyir bizə. 71-ci sual. Deməli A, B, C, BD, E, N. Bu da 10 nöqtəsi. Bərabər yanlı ABC üçbucağında. Bərabər yanlı üçbucaqda nəzərimizdə olsun. ABC üçbucağında AB BC-yə bərabərdir. O da 12-dir. Hər birisi 12-yə bərabərdir, nəzərimizdə olsun. Onun BD hündürlüyünün, BD hündürlükdür. Bərabərində hündürlük həm də nədir? Mediandır. Nəzərimizdə olsun. BD hündürlüyünün, median tutaq uşaqlar, bu D nöqtəsi var ha. AC-nin orta nöqtəsidir, nəzərimizdə olsun. BD hündürlüyünün o orta nöqtəsindən keçməklə BC tərəfinə paralel M-in parçası seçilmişdir. M-in uzunluğunu tapın deyir. Paralel hissəsi. Yaxşı, M-in uzunluğunu soruşur bizə. C buzağına alfa desək, en uzunluğu. Hayır. İki tərəfə bölünür. A'da olacaq qamma. Yaxşı, dedik ki, aşağıda bu orta nöqtə deyil. Orta nöqtəsi mən buradan tərəfə paralel bir dənə, BC tərəfinə paralel düz xətt çəksəm əgər, bu olacaq nə? Üçbucağın orta xətti. Üçbucağın orta xətti nəyə bərabərdir? Paralel olduğu tərəfin yarısına bərabərdir. Yaxşı, bunu bildik. Bundan işimiz yoxdur. Deyir, BC tərəfinə paralel MN parçası çəkilmişdir. MN parçasının uzunluğunu tapın. Bir dənə də baxaq uşaqlar. Median da yarıya
Medianı yarıya bölüb. Elədir. Tən yarıdan keçib. Orta xəttidir onda da. Belə bir şey iştirakləsək, əyri baxanda hansı fiqurdur bu? Trapez yoxdur. Buna bir K deyək, yaxşı. D, K, B, S trapesiyasıdır uşaqlar. Emin onda orta xətt kimi keçəcəkdir, çünki medianı tən yarıya bölüb, medianı kəsmə nöqtəsidir. Onda emin orta xətti nəyə bərabər olacaq? 6 üstə gəl 12 bölünsün 2. Cavab olacaq neçə? 9-a bərabər. Bu belə. Bunlar şey olacaqdır. 72-yə baxaq görək. Yetmiş ikinci sual. A, S, B, Y, H. Bir AB 12'dir. A'dan B'ye kadar 12'dir. BS 10'dur. B'den S'ye kadar ümumi 10'dur. AC 8'dir. A'dan S'ye kadar da 8'dir. Sonra AY 2'dir. Onda AY 2'de SY ne beraberdir? 6'ya beraberdir. SYH bu bucaq kongruentdir ABS'ye. ABS'ye. Bu bucağa kongruent olarsa nəyi tapın deyir? YH-ı tapın deyir. YH-ı da nə deyir? X deyir. Yaxşı. 2 də üç bucağımız var uşaqlar burada. Biri SYH üç bucağı, biri AC B üç bucağı. Hər birisinə təpə bucaq beta deyim. İndi bax, 2 dənə bucaq. Bu da böyük üç bucağın 2 dənə bucaq. Bərabərsə bunların üçüncü bucaqları da bir-birinə olmalıdır. Bərabər olmalıdır. Sizə bu oxşarlığa görə yazmaq olar. X hardasa birinci oradan başlayan. İki kiçik SYH üç bucağının oturacağıdır. Bettanın, kiçik bettanın qarşısındakı X'in, böyük bettanın qarşısındakı 12'ye. Kiçikdən başlamışam. Kiçik gammanın qarşısındakı 6'nın, böyük gammanın qarşısındakı 10'a nisbəti. Çarpaz vurdunuz, tabii 7 tamamdakı eləyir 70-ci. Növbəti. 73-cü suala baxaq. ABCD poliqramda AC 15'tir. BY'nin 73-cü sual. A, D, S, B, AC diagonal, DY, bu da K nöqtəsi. ABCD poliqramda AC 15'tir. Aşağıdan yazım AC'nin 15 olduğunu. BY'nin BC'ye nisbəti, BY'nin BC'ye nisbəti bərabərdir 3'də 1. Onda BY, BC nə deyək? BY'ye deyək 1K, BC'ye 3K. BC əgər 3K-dırsa bura nə olacaq? 2K. Bura nə olacaq onda? 3K. Poliqramın qarşı tərəfləri bir-birinə bərabərdir. Bizdən nəyə soruşur? AK-nı soruşur. AC'ni də verim 15. Mən AK-ya X deyirəm uşaqlar. KC-yə nə deyirəm? Y deyirəm. Və bizdə AC 15-dirsə nə deməkdir? X plus Y 15-dir. Yaxşı. 2 dənə üç bucaq görə gələ qum saatına görə. 5K 15 edir. Ha? 5K. Yazanda mən uyğun qum saatına. Ha, qum saatına yazdında, hə, bax, alfa, alfa, elədir. Sonra, bura bir beta desəm, onun çarpazı deyək, sonra 2 paralel çıxartın, bu kəsənidir də. Beta ilə beta daxili çarpaz bucaqlardır. İkisi bərabərsə, üçüncüsü də bərabərdir. Gamma və gamma olacaq cavabımız, bu belə. İndi, kiçik alfanın qarşısındakı 2K'nın, böyük alfanın qarşısındakı 3K'ya nisbəti, kiçikdən başlamışam ha. Kiçik betanın qarşısındakı Y-in, kiçik betanın qarşısındakı Y-in, böyük betanın qarşısındakı X-ə nisbəti. K'lar buradan X-ə getdi, 2X bərabər oldu nəyə? 3Y. Yenə də onsuz da həmin 3K olacaq, o heç. Y bərabərdir 2K. Və X-in yerinə yazıram 3K, Y-in yerinə yazıram 2K. Bərabərdir 15, 5K bərabərdir 15, K bərabər oldu 3. 3 versən X oldu 9, 3 versən Y oldu 6. Bizdən soruşurdu AK-nı tapın. AK-ya da nə demişdik? X. X da 3K idi. K-nı da 3 tapmışdıq. Yerinə qoyduq. Cavab oldu nə? 9-a bərabər. Bu belə. 74-ü yazın. Hələ biraz sıx olalım. Videonu saxlayıb. Deməli, 75-ci suala baxırıq. 74-ə. Deməli, B, A, S, M-in deyir BC bərabər, M-in paraleldir BC-yə, bildir. Oxumamışdan alfa, alfa,
beta, beta, paralellik varsa. Bu da qalmadı. Deməli, 2 də üstbuzaq oxşardır. Hansı üstbuzaqlar? B, A, S üstbuzağı, M, A, N üstbuzağı. Oxşardılar. Oxşardılarsa onların uyğun tərəfləri də oxşardır. Uyğun sahələrinin kvadratları, yəni tərəflərin kvadratları sahələrin nisbətinə bərabərdir. Kvadratların nisbəti. BS bərabərdir 2 vurulsun M-in. 1 BS bərabərdir 2M. BS 2K, M-in 1K. BS-yə deyirəm 2K, M-inə deyirəm 1K. Onda tərəflərin nisbətinin kvadratı sahələrin nisbətinə bərabərdir axı. K hansı üç bucağındır? M-A-N. Onda S üç bucaq M-A-N kimə nisbəti? 2K kimindir? A-B-S-nin. S üç bucaq B-A-S-yə. Bizdə kimin hansını veribdir? A-M-N-i veribdir. A-M-N-i verib 36 yoxsa 24. Bunun kvadratı K kvadrat. Ümumiyyətlə burada aşağılar K'lar getdi, 2də 1 qaldı. 2də 1-in kvadratı 4də 1. M-A-N-i bizə verib 24. S üst bucaq A-B-S-ni soruşur. Çarpaz vursaq, S üst bucaq A-B-S bərabər olur nəyə? 4 24-ün 96-ya bərabər. 75 sizindir. Orta xətt deyil, S üst S deyəsən qurban. Orta xətt yoxdur. 76-cı sual. 76-da deyir ki, A-B-S üst bucağında A-N hündürlükdür. A-nı buraya yazıram uşaqlar. A-B-S üst bucağında A-N hündürlükdür. A-B 5'dir. A'dan B'ye qədər 5'dir. A-S 6'dır. A'dan S'ye qədər 6'dır. B-N 3'tür. A-B-N və A-N-S üst bucaqlarının sahələrini tapın. A-N hündürlükdür. Hə. Kimin? A-B-N, A-N-S. S-A-B-N S-A-N-S-yə nisbətini soruşur. 3 neçə 5? Fəqor ədədlərdir. 3, 4, 5. Yaxşı. 36 çıxılsın 16. 22. Bu iştirəklədiyimə görə də heptonlu çıxılsın katet. Elədi 36 çıx 16, 20. 20-dən də kök çıxsan kökdə 20. 2 kök altında 5. Yaxşı. A-B-N hanı? A-B-N. Bu düzbucaqlı üst bucaq deyil. Düzbucaqlı üst bucağın sayəsi nədir? Katetlərin hasilinin yarısı. S üst bucaq A, B, N bərabərdir. 3 vurulsun 4 bölünsün ki 6. Bir də S üst bucaq A, N, S. A, N, S də ki yenə katetlərin hasilinin yarısıdır. 4 vurulsun kökdə 5 bölünsün 2. 2 ilə 2 getdi. Oldu nə? 4 kökdə 5. Bunlar da bizdən nisbətlərini soruşur. A, B, N-i yerinə 6 yazıram. A, N, S-ni yerinə 4 kök altında 5 yazıram. 2 yaxsa getdi. 3 qaldı. 2 qaldı. Nisbət kimi yazıb 3 bölünsün. 2 kök altında 5 olacaq cavabımız. Bu belə. 77 sizindir, 78'e bakalım. Yetmiş 8. Deyib düzbucaqlı üst bucağın böyük katetinə toxunan çevrə. Böyük katetinə toxunur. Toxunan çevrə. Bu katetin qarşısındakı iti bucağın təpəsindən keçir. Bu katetə toxunur uşaqlar. Katetə toxunur. Bu katetin qarşısındakı iti bucağın təpəsindən keçir. Bu formada olacaq. Tam yaxşı çəkmədir uşaqlar. Harca bu formada olacaq da belə bir şey. Böyük katetə toxunur. Amma buradan mərkəzdən, kiçik katetin təpə nöqtəsindən keçir. Katetlər 6-8'dir. 6-8 ise hiptonuz 10'dur. Bundan işimiz yoktur. 6-8 və çevrənin mərkəzi hiptonuz üzərindədir. Hiptonuzu yarıya bölmür ha. Axıra qədər çəkilmiş ki, deyəm ki, hiptonuz hə. Mərkəzi hiptonuz üzərində olarsa çevrənin radiusunu tapın deyir. Deməli, düzbucaqlı üst bucağının böyük katetinə toxunan çevrə bu katetin qarşısındakı iti bucağın təpəsindən keçir. Katetlər 6 və 8 və çevrənin mərkəzi hiptonuz üzərində olarsa çevrənin radiusunu tapın. Radius toxunanı nədir? Perpendikulyardır. O dəqiqə çəkdin, burada bir dənə yarattın sən. Oxşarlıq yarattın. Elədir? Sonra başqa cürət nə oxşarlıq yarada bilərik? Nə edə bilərik? Ondan bir aşağı. Bu mən, yox, lazım inşallah. Bura R dedim mən. Elədir? Fikriniz burada olsun, əmişlər. R desəm, buradan bura qədər də məsafə R-dir. Buradan bura qədər də məsafə R-dir. Böyük hiptonuz ümumilikdə 10'dursa əgər, onu pozuram buradan yazıram. Bura nə qədər olacaq onda? 10 çıxsın 2. 10 çıxılsın 2, bəli. 10 çıxılsın 2. Yaxşı. Da mən çevrəni pozuram inşallah. Baxın. Çevrə də lazım olmadı. Altın kvadrat sayısının 8-in kvadratına bərabər.
Həmin o bildiyimiz 2 dənə düzbucaqlı üstbucaq yarandı da, elədir? So. Buna alfa desəm həm böyücündə, həm də kiçicindir. Bu da hündürlük çəkilibsə, bunlar ikisi də nədirlər bir-birinə? Paraleldir. Alfa həm kiçicin iti bucağıdır, həm də böyücün. Onda mən bura beta desəm, bu da beta olmalıdır. Oxşarlığa görə kiçik alfanın qarşısındakı erin, böyük alfanın qarşısındakı 6-ya 90-dan söhbət eləyək. Hə, baxın uşaqlar. Kiçik 90-ın qabağında kimdir yandı? 10 çıxılsın er. Bəli, buradan bura qədər erdən 2-yə çıxanda mənfi er var, 10 çıxılsın er. İndi kiçikdən başlamışdım da. Kiçik 90-ın qarşısındakı nəyin? 10 çıxılsın 2 erin. 10 çıxılsın erin, daha doğrusu. Erin böyük 90-ın qabağında kimdir yanır? 10 deyənik də elədir. Böyük 90-ın qarşısındakı. Çarpaz vurduq 10 er bərabərdir. 6-nı bunların hər birisinə vuranda 60 çıxılsın 6 er. Atdıq sola. 16 er bərabərdir 60. Er bərabərdir 4-ə ixtisar geçsə 4-də. 4-ə geçsə 15. Er də bərabərdir 3/4-də 3. 3/175 edir. Bizdən də radisi soruşurdu. Cavab oldu 3/175-ə bərabər. Bu belə. Növbətiyə baxaq. Eyni deyil ki. 80'a baxın nədir? Görürsünüz? Yazmaq olur. 79'a baxın. 79-cu sual. Deməli, B, A, C, D, Y. Deməli, bərabər yanlı ABC üstbucağı. Bərabər yanlıdır. Yan tərəflər birbirine bərabərdir. O dəqiqə bura aşağılar. Bir dənə alfa, bir dənə də alfa buratıram. AC yan tərəfi üzərində D nöqtəsi götürmüşdür. DC bərabərdir. 2 vurulsun AD-yə. DC, 1 DC. DC neçə K'dır? AD neçə K'dır? DC 2K'dır. AD də 1K olsun. Və DY BC-yə perpendikulyardır. Görürük. DY'nin BC-yə perpendikulyarlığını görürük. Və BY 6'dır. B'dən Y'yə qədər 6 olarsa, nəyi soruşur bizdən? SY'ni tapın. SY'ni tapın. Buna da bir nə deyək? X deyək. Yaxşı, mənə bərabər yanlış üstbucağı nəyə görə verdi görəsən? Onu bildik, yan tərəflər bərabərdir, oturacağım üstbucaqlar bərabərdir. Oxşarlıq yaratmalıyıq. Bayaq çevrə çəkmişdim, 2 də düzbucaqlı üstbucaq yaratmayı. Burada mən nətər yarada bilərəm düzbucaqlı üstbucağı? A'dan bir də hündürlük çəkirəm. Bərabər yanında çəkilmiş hündürlük həm də nədir? Median. Yaxşı, mənə deyin görüm, buradan bura qədər məsafə nə qədərdir? X plus 6. Elədir? Gəl belə eləyən uşaqlar. Ha? X plus 6'dır. Ora 2x deyim müəllim. Bu 6 hardan hara qədərdir uşaqlar? Bir dənə baxaq. BY 6'dır. Buradan bura qədər nə qədərdir? 3. Buradan bura qədər də 3 olmalıdır. Mən bura x demişəm. Bura nə olacaq? 3 çıxılsın x. Eyb yoxdur, belə də qalsın, neyinir? İndi fikir verin nəyə? Burada 2 dənə oxşarlıq var. Bunu kəsək bəlkə çöldə yazaq, fərqi yoxdur ya. Deməli. Mənim orada BY 6 idi, mən siz onu gördünüz. BY 6 deyə mənim o hamısı bütün deyil. Ha, doğrudan. BY 6 deyir, sonra B'dən Y'yə qədər 6'dır. Bunu pozdum. Elədir? B'dən 3 deməyin. B'dən Y'yə qədər 6'dır, buradan da bura x demişəm. Oldu 6 üstü 50x. Bu yarıya böldü, 6 üstü 50x'in yarısı. 6 üstü x'in yarısı bura düşdü. Bu da ümumi 6 üstü x'in yarısı olmalıdır. Elədir? 2x deyirəm ora. Ehtiyac yoxdur. Buradan bura deyirəm 6 üstü x'in yarısıdır. Yəni 3 üstü 0,5x'dir. Elə deyil, 6 ilə geçsin. Bax, 3 üstü 0,5x. Ümumi buradan bura qədərdir. Bunu bildik. Bəlkə lazım olmayacaq. Deməli, bax bu ümumi, buradan da bir də hündürlük çəkirəm. Hündürlük çəkdim, bu da hündürlükdür, bu heç. Yaxşı, buradan bura qədər məsafəmiz nə qədər idi? 3 üstə 0,5x. Buradan bura qədər məsafə nə idi? X. Buna da bir alfa demişəm. Bura 2K'dır, bura nə qədərdir? 1K. Buna alfa desəm, bu həm kiçik düzbucaqlı üstbucağın, həm də böyücünün alfasıdır. Onda buna beta desəm, buradan olacaq beta. İndi kiçik beta, böyük beta söhbətimiz var. Kiçik 90, böyük 90 söhbətimiz var. Kiçik betanın qarşısındakı x-in, böyük betanın qarşısındakı
3 üstə gəlsə bu tamamda 5x-a. Kiçikdən başlamışam ha. Kiçik 90-ın qarşısındakı 2k-nın ay so. Böyük 90-ın qarşısında nə var? 3k-ya nisbət. K-lar getdi buradan ixtisara. 3x-a vurduq. 3x, 2-ni bunların hər birisinə vuranda 6 üstə gəlsin 1x. Atdıq sola 2x bərabər 6-ya, x bərabər oldu nəyə? 3-ə. Bizdən də YS-ni soruşurdu. YS-yə də nə demişdik? X demişdik, cavabımız oldu 3-ə bərabər. Bu belə. 80 dediyində şala bax şəkildəki düsturdur. 1 bölü x bərabərdir 1 bölü y. 1 bölü x 1 bölü y bərabərdir 1 bölüsü z. Ortadakını. 1 bölü x bərabər, ortadakı bərabərdir, ortadakı bərabərdir kənarların cəmrinə. Yəni təsirləri cəmrinə belə deyək. 81-ci sualdan bayaqdan yazırıq. 79-da da istifadə edici onlar. Çevrə harda idi o? Çevrədə də istifadə edici ondan. 78-də də istifadə edici ondan. Oxşarlıq da uşaqlar, yəni yazmaq olar. Bir də elə belə 82-ni yazın hələ. 13 tapmışdın sən. Hə. İndi 82-ni yazmam uşaqlar, daha 81-i yazar. Deməli, C, A, B, M, N. 90 dərəcə, 90 dərəcə. ABC üstbuzanda bucaq C 90-dır görürük. MN AC-yə perpendikulərdir. Bunda görürük. AM 4-dür. A-dan M 4-dür. MN 3-dür. MC 6-dır. MC hanı? 6 olarsa BN-i tapın deyir. BN-ə də bir X deyir. Birincisi bu kiçik düzbuzaqlı üstbuzaq var ha. Favour ədədlərdir. 3, 4, bura oldu nə qədər? 5. Əgər bura alfa desəm, burada alfa olacaq. Uyğun bucaqlardır, bir-birinə bərabərdir. Beta da hər birisi üçün təpə bucağıdır. Həm MAN-in, həm də CAB-nin. Deməli, kiçik alfanın qarşısındakı 4-ün, böyük alfanın qarşısında nə dayanır? 10-a nisbəti bərabərdir. Kiçikdən başlamışam. Kiçik 90-ın qabağındakı 5-in, böyük 90-ın qarşısında nə dayanır? X plus 5-ə nisbəti. X plus 5-ə nisbəti. Sarfaz vurduq. 4x plus 4x-ə 4-ü 5-ə 20. Onu da 5-ə vururuq 50. 4x bərabərdir. Atdıq sağ tərəfə. Mən 82 yazdım. Bizdə 81 yazdım. mən 81 yazıram da ha. 82 dedi. Bilirəm 82-ni də yazma. 81 yaz. 81 yazıram. Atdıq sağa 30. X bərabər oldu. 30-u 4-ə bölünə nə qədər düşür? 7,3. Bizdən də B-ni soruşur. 7. 81 yazdım mən. Ha? Sən 81 yazırdın. Hə, mən bunu yazdım. Mən 82 dedim ha. Hə. 83-cü suala baxan görən elə. A, B, C, M, N. ABC üstündən MN AC-yə paraleldir. AC 16-dır. MN K-dır və BC-nin BN-ə nisbəti bərabərdir K çıxılsın 6-nın belə yazaq uşaqlar 1-ə nisbəti. Belə deyək. Və bizdən MN-in uzunluğunu soruşur. MN yəni ki bizdən nəyi soruşur? K-nı soruşur da. Yaxşı, paralellik varsa nisbətlərdən də istifadə edə bilərəm. Bax, o dəqiqə bura alfa, beta, beta. Qammada təpə bucaqdır. BC hansıdır? Kimin qabağında dayanıb BC? Alfa. Böyük alfa. BN harda dayanıb? Kiçik alfa. Yaxşı, gəlin oradan davam edək. BC böyükdən başlayır, biz də böyükdən davam edirik. Böyük alfanın qarşısındakı BC-nin, kiçik alfanın qarşısındakı BN-ə nisbəti. Böyükdən başlamışam ha. Böyük qammanın qarşısındakı AC-nin, kiçik qammanın qarşısındakı M-ə nisbəti. Belə yazaq ki, sonra yazarıq. BC-ni BN-ə nisbətin bizə verib K çıxılsın 6. AC-ni bilirəm nə qədərdir? 16. M-ni də bilirəm nə qədərdir? K. Bundan məxrəcinə 1 atırıq, çarpaz vurur. K-nı bunların hər birisinə vuranda K kvadrat çıx 6K. 1 16-ya vuranda 16. Atıram sola, çıxılsın 16 bərabər 0. K1 bərabərdir 8. K2 bərabərdir -2. Tərəf mənfi ola bilməz deyə mənfini götürmürük. K nə qədər oldu? 8-ə bərabər. Amma bizdən nəyə soruşur 83-də? Emeğin uzunluğu. M-nə də K deyiblər də, elədir. O da nəyə bərabər olacaq? 8-ə bərabər olacaq. Bu bir. 84 eynisidir. 85 yazmışıq ha. 85-ci soru. Deməli A, B, C, D.
Yox, nə deyirlər? Biz 5 dəfə bilərik. ABCD trapesiyasında BAC CDA-ya bərabərdir. BAC CDA-ya bərabərdir. Bunu bildik. AD 15-dir. AD 15-dir. AC 9-dur. AC 9-dur. CD 8-dir. CD 8 olursa AB-ni soruşur. X olur. Trapesiyadan söhbət etsə qarşı tərəfləri paraleldir. Onun üstündə bir mark edirəm. Qarşı tərəfləri paraleldir. İki paralel düz xəttin. Bu kəsənidir. Bura bir beta desəm, onun çarpacı bu da beta olacaq. Belədir. Bir üst bucağın iki bucağı, digər üst bucağın iki bucağı bərabərsə onların üçüncü bucaqları da bir-birinə nədir? Bərabərdir. İndi X hardasa oradan başlayır. X burada kimin qarşısındadır? AB'nin. Bettanın. Beta. Bettanın qarşısındakı X-in digər bettanın qarşısındakı 8-ə bərabər buradan başlamışam ha. Qammanın qarşısındakı 9-un digər qammanın qarşısındakı 15-ə nisbəti. Özünüz yazarsınız. 86'dan yazmışım. 86-dan yazmışım ən sadəsidir. Ha. Kotancız. Ondan desəm bunlar rast gəlmiş qabaqda. 46-cı sual. Hə. Eyb yoxdur, yazamazsınız, gələn dəfə inşallah yazarım. Amma yenə də yazmaq istəyərdim. Çətinlik olmasın da neyiniz? 86-cı sual. Nə? Bitişicini. Aman da onları bir də qarışdırmayın ki, problem olmasın. A, C, O, B, B. Deməli, perpendikulyarları verir bu heç. Kotanges bucaq B bərabərdir 3/2 və CO bərabərdir 12 olarsa AC bərabərdir sual işarəsi. Bucağın kotangesi B bucağı budur. Nə idi? Bitişicin qarşıdakıya. Bitişik nədir? Bu B bucağına bitişik katet 3K budur. Onun qarşısındakı nədir? 2K'dır. CO 12'dir. C'dən O'ya qədər 12'yə bərabərdir. Başqa ölçü verməyib 86. Yox, AC-ni soruşur. AC-yə də bir nə deyək? X-də. Ehtiyac yoxdur da. 2 dəfə bucaq verib, 2 dəfə tərəf verib lazımdır. Buna alfa deyək. Buna beta desək, digər də beta olmalıdır, oxşarlığa görə. Alfanın qarşısındakı var, alfanın qarşısındakı var. Betanın qarşısındakı var, betanın qarşısındakı var. Kiçik alfanın qarşısındakı 3K'nın, böyük alfanın qarşısındakı X-a, kiçik betanın qarşısındakı 2K'nın, böyük betanın qarşısındakı 12'ye. K'lar buradan ixtisar etdi, çarpaz buradan 2x bərabərdir 36, x bərabər olur nəyə? 18'dir. Bu belə. Sonra 87 failisdir. Yazma olar da. 88 də eynisidir. 89'a baxaq. D, B, E, A, C. ABC üçbucağında AC tərəfinin uzantısı üzərində götürülmüş. AC tərəfi budur uşaqlar. Yəni çorbucaqlı üçbucaqda bu. Onun uzantısı da budur. Uzantısı üzərində götürülmüş D nöqtəsindən keçən düz xətt BC tərəfini keçən düz xətt BC tərəfini Y nöqtəsində kəsir. Yaxşı. Bunu nəyə görə belə deyir uşaqlar? Elə şey var ki, şəkil vermə, cümlə verər, sən o cümlədən şəkil qurarsan. Orada diqqətli uşaqlar. Hələ keçinə demir. Deyir AB 9'dur. A'dan B'ye qədər. Aşağıda yazıram. AB bərabərdir 9'dur. BC 15'dir. Bu 15 yazmayın da. BC bərabərdir 15'dir. DY 6'dır. DY bərabərdir 6'dır. Bucaq DYS alfa. Kongruentdir bucaq BAC'yə. BAC'yə. Yəni bu bucağa kongruentdir. Bəli, DC'ni tapın deyir. Bitişikdə istifadə BC bərabərdir sual işarəsi. Qarşıdakı da bitişikdə. 2 dənə üçbucaq var. 2 dənə üçbucaq var. Bir, bax qarışdırmayasınız. Bu biraz şöyle Fox oxşuyur, bir fırlasın eyni şey gəlsin. Bax BAC. Bir də YDC. Hər birisinin bir bucağı bu deyil. Beta da elədir. Yaxşı. Bu baxırıq nəyə aşağı diqqət edin. DYC üçbucağında alfa betası varsa qamması yoxdur. İndi baxıram buna. Bax BAC'də alfa betası varsa nəyə yoxdur? Qamması yoxdur. İndi baxaq nəyə? Alfası.
YS varımızdır. Alfanın YS yoxumuzdur ki 89-da YS verib bizə. Verməyib deməli qammadan istifadə eləməyəcəyik. Qammadan istifadə. Alfadan getmir. Böyük alfanın qarşısındakı nəyin? BC-nin. Kiçik arxam qarşı. Kiçik alfanın qarşısındakı BC. DC-yə nisbəti. Böyükdən başlamışam ha. Buydu. İndi betaya baxaq. Böyük betanın qarşısındakı DY-nin kiçik betanın hanı kiçik beta? Kiçik beta. Kiçik Zeyn beta zeyn. Yox. Sən qılarsan. Böyük betanın qarşısı BA-dır. Çünki mən BC-dən başlamamışam, bu üst buzaqdan başlamışam da. Böyük betanın qarşısındakı bu BA-nın, kiçik betanın qarşısında nə dayanır? DY-yə nisbəti. DY-yə nisbəti. Yaxşı. BC-ni bilirəm nə qədərdir? 15. DC-ni bilmirəm nə qədərdir. BA-AB fərqi yoxdur. DY-ni də nə qədər verib bizə? 6 veribdir. 9x bərabərdir. 6 15-in 90. X də nə oldu? 10-a bərabər. Bizdən də bunu soruşurdu. Cavab oldu 10-a bərabər. 90 eyniçidir yazarsınız. 90 bərabər. Mərkəzi koordinat başlanğıcında və əmsalı 2-də 1 olan, yəni K bərabərdir, 2-də 1 olan homotetriyada A -10, A -10, 8 və B 14, -2 nöqtələri uyğun olaraq A1 və B1 nöqtələrinə keçir. A1 və B1 nöqtələrinə keçir. A1, B1 parçasının uzunluğunu tapın. A nöqtəsi A1-ə keçir, B nöqtəsi B1-ə keçir. Bizə əgər A1, B1-i soruşursa, biz birinci AB-ni tapmalıyıq da. A-dan B-yə qədər məsafə demək nə deməkdir bu? 2 nöqtə arasındakı məsafə. Nətər tapılırdı? Şimdi Pifagor nə dedim ha? Kök altında x2 çıxılsın x1-in kvadratı, üstə gəl, y2 çıxılsın y1-in kvadratı. Bağladı. Bərabərdir. x2-miz 14, x1-imiz -10 kvadratı, üstə gəl, y2-miz -2 çıxılsın y1-imiz də 8 kvadratı. Bu da bərabərdir. 576. Mənfi-mənfiyə müsbət 24 kvadratı 576. -10 kvadratı 100. 676-dan neçə köy çıxdı? AB məsafəsi 26 oldu. İndi bizdən nəyə soruşur? A1, B1. Oxşarlığına qədər verir. Demək 2 dəfə az olacaq da burada. 2-də 1 nə demək? 26 bu idi, o birisi nə olacaq onda? 2 dəfə az olacaq, 13-ə bərabər. 26-nın deyəkli şalar A1, B1-in AB-yə nisbəti 1-in 2-yədir. 1-in 2-si 1-in üzərinə 2 dəfə böyükdür, elədir. Bu formada belə. Növbəti. Yazmışıq 92-dən, 93-dən yazmışıq, 94-dən yazmışıq. Sonra 2 bərabər yanlış buzaq söhbəti və əxlaqı yazdıq. 96-dan yazdıq, 97-dən yazdıq, 98-ə baxaq. Hay? 98-ci sual, görək nə deyir. Oxşar üçbucaqlardır. AM və A1, M1 isə uyğun medianlardır. AM-i verib, AB-ni verib 9, BC-ni verib, B1, C-ni verib 48. Üçbucağın perimetrini yazmaq olar inşallah. Oxşarlıqdır. 2 dənə üçbucaq çəkirəm. Biri olsun A, B, C. Digəri olsun A1, B1, C1. AM və AM və A1, M1. Keşke A-nı yuxarıdan yazıydıq, ev yoxdur. A1, M1 isə uyğun medianlardır. AM 7-dir. Gördük. AB 9-dur. Onu da gördük. BC 12-dir. BC 12-dir. B1, C1 48-dir. Olarsa A1, B1, M1 üçbucağının perimetrini tapın. Perimetr üçbucaq A1, B1, C1'i tapın. Kongruent deyirlər uşaqlar, oxşar üçbucaqlardır. Onda bura bir x deyək, bura bir x deyək. Əslində baxanda uşaqlar, baxın, 12 48-dən neçə dəfə azdır? Yəni bu 4 dəfə çoxdur. Onda bura nə yazaram ki 9-dan 4 dəfə çox olsun? 36. Onsa mən onun nisbətini yazsam yenə 36 tapacam, bir fərqi yoxdur. X-imiz neçə oldu? 36. Yaxşı, gəlin indi medianı tapan. 7-nin mediana nisbəti, M1-in M2-yə söhbəti vardı ya. Buna yazıram A1 M1-ə nisbəti. 7-dən başlamışam.
İstəyirsən deyiləm 9-un 36-ya 4-də 1 eləmir. 12-nin 48-ə yenə 4-də 1 eləyir. Fərqi yoxdur. 9-un 36-ya. Getdi 4 çarpaz vursam A1 M1 nəyə bərabər oldu? A1 M1. 4 7 28-ə. Bu da oldu nəyə bərabər? 28-ə. Yaxşı, bizdən nəyi soruşur uşaqlar? A1 B1 M1 mən C1 yazmışam uşaqlar. Hani A1 B1 M1? Bunu soruşmur. Median da nə işə baxır? Tərəfi yarıya bölür. Bu əgər 48 isə bura nə düşdü? 24 24. İndi iştiraklədimin perimetrini tapaq da. Kimlərin cəmidir? 36 24 28-in cəmidir və sıfır tarcet. Bu belə. 100-ü yaza bilərsiniz. 101-i yaza bilərsiniz. 102-dən bayaqları yazdıq. 100 isə baxaq. 100 3-cü sual. Deməli ABC'də düzbucaqlısını çəkək. A, B, C, D, AE, KD. Bu T nöqtəsi. Bir ABC'də düzbucaqlısında BK KC'yə bərabərdir. BK KC'yə bərabərdir. Buna X desəm, bu da X olacaq, lazım olsa. CY YD'yə bərabərdir. Buna Y desəm, bu da Y olacaq. Bunu da gördük. PY 2'dir. Buradan bura qədər məsafəmiz 2'yə bərabərdir. Və olarsa AP-ni tapın deyir. Hani AP? Buna da indi onlardan fərqlənəsində Z deyək. Yaxşı. Sonra bu orta nöqtə deyil. Orta nöqtədir, nəzərimizdə olsun. Yaxşı. Bu yüzdə 2. Ha? Bura 2x'dir, burada 2x'dir. Bununla işimiz yoxdur. Yaxşı. AB 2. Ha? AB 2. Bu əslində bizə lazım olmayacaq, yenə də yazaq. Yaxşı. Bu dedik ki, orta nöqtədə tərəfi yarıya böldü. Burada aşağı düzbucaqdan söhbət edirsə, düzbucaqlı üçbucaqlarımızdır. Bax, bu iştiraklədim yeri, görürsünüz. Bu bayaqları çevrə seçmişdim. İçərisində 2 dənə düzbucaqlı üçbucaq yarandı. Mən bu tərəfdən bura bir dənə paralel indirsəm, bu da 2 nədir inşallah? PY 2-dir. Bu orta nöqtəsə paralel indirsəm, bu da oldu orta xətt. Kimin? D, K, C-nin orta xəttidir. Onda bura nəyə bərabər olacaq? X bölünsün 2-yə. Yaxşı, biraz inandırıcı çəkək deyə. İnşallah paralel çəkmişəmsə ümumiyyətlə bu nədir? 90 dərəcədir. Bunu bildik. Kum saatları yaranır. Kum saatı hansındadır? PY orada yaranır. Ortada nə var? 2 də düz. P-dir ha? PYD də var. KCD də. A, P, D'də var. Bax, yaxşı biraz uzadaq bunu uşaqlar. 2 paralelliyin görürsünüz. Buna kəsən desək, buradakı alfa bucağı ilə buradakı alfa bucağı nə oldu? Daxili çarpaz bucaqlar oldu. Elədir? Yaxşı. Sonra nə edə bilərik? Başqa nəyimiz var? Bax, buradakı bucaqla buradakı bucaq oxşar bucaqdır. Oxşar bucaqlardır. Bir-birinə bərabərdir də, yəni. Buna beta desək, bu da nə olacaq? Beta. Hansı üç bucaqların oxşarlığına baxdıq biz? DKC də alfadır, əməli. Ha? DKC. D, K, C. Çox da 3 dənə üçbucaq istəmirəm də, əmin şapal. Qum saatı burada yaranmayıb. Bəli. Görürsünüz. A, bir Hə. dənə aldan sonra. Yaxşı. Kiçik betanın qabağındakı x bölü 2-nin Böyük bekdən böyük betanın qabağındakı 2x-ə nisbəti. Kiçikdən başlamışam. Kiçik alfanın qabağındakı 2-nin böyük alfanın qabağındakı z-ə nisbəti. Bu 2 düşüb məxrəcə vurulmur, məxrəclərin yerini dəyişəndə. X ilə x getdi, 2 düşdü aşağı. 1 bölünsün 4 bərabərdir, 2 bölünsün z. Çarpaz vuranda z nəyə bərabər oldu? 8-ə. Bizdən AP-ni soruşmurdu. AP ilə bərabər oldu. 8-ə bərabər. Bu belə. Bir də yazaq. Fikir ver. Bu esnə tərəfləri verib da dedik bu orta nöqtədir, bu da orta nöqtədir, bunu bildik. X deyilsə bura 2x-dir, çünki düz bucaqın qarşı tərəfləri bərabərdir. Burada y dedim, burada y oldu. Bu əgər orta nöqtədirsə, lap belə səliqəli də seçək ki, biraz böyük inandırıcı yaransın da. Onu ayırsam. Sənin üçün biraz da buradan çəkirəm. Bu orta nöqtə deyil, rəvan. Buradan bir dənə paralel çəkirəm, bu orta nöqtə bax, fikir ver.
İndi hərflər ki yazılı var. K, C, D. Onda DKC üst buzağının bu da orta xətt olur. Çünki bu orta nöqtədir. Yaxı bura Y demişəmsə burada Y idi. Bərabərliyin vermişdi də. Orta nöqtədir bura. Orta xəttidir. Bura mən X demişdim, burada X idi. Bunu bilirdik. Üst buzağın orta xəttidir, yəni bu. Paralel olduğu tərəfin yarısına bərabərdir. Bu oldu nə? Lap yazaq 0,5x. İndi bax bunu uzatsaq əgər, iki paralel düz xəttin bu kəsənidir. Buradakı buzaqla buradakı buzaq necə buzaqdır? Daxili çarpaz buzaqlar. Alfa desəm, bu da alfa oldu. Yaxşı, bunlar da qarşılıqlı buzaqlardır da. Bura beta desəm, bu da beta oldu. İki buzağı bərabərsə, onların üçüncü buzaqları da bərabərdir. Amma desəniz bizə lazım olmadı. Başlayıram kiçikdən. Kiçik betanın qabağındakı 0,5x-in. Böyücün qabağındakı, dayıcı bu aydındır da oxşarlığı yazmaq olar o keçişən. 104 sizindir, 105'ə baxaq. Biraz dincəlir inşallah. Video ancaq bilmirəm o müddətə. İslamcılığın haqqına. 105-ci sual. Deməli, bu suala da diqqət edin inşallah. A, B, C, AN, sonra BK, 90 dərəcə, M. Deməli, nə verib bizə uşaqlar? Diqqət edin. ABC düzbuzaqlı üst buzağında AB BC-yə perpendikulyardır. Gördük ki, burada düzbuzaqlı üst buzağımız var. BN NC-yə bərabərdir. BN NC-yə bərabər. Belə nəticə gəlir ki, A-ın mediandır. Nəticə yoxdur, da doğrusu belədir, deyil. AK CK-yə bərabərdir. AK CK-yə bərabərdir. BK mediandır. Kimin medianıdır? Düzbuzaqlı üst buzağın medianıdır. Düzbuzaqlı üst buzağın. Onların da hər birisi nə qədərdir? 84'dür. Bu nəzərimizdə olsun. MN AC-yə paraleldir. MN AC-yə paraleldir. Bildik. Sonra nə deyir bizə? MO parçasının uzunluğunu tapın. MO parçasının uzunluğunu tapın. MO hanı? O hardadır? O buradadır. Yox. Bunu soruşur. Birincisi uşaqlar düzbuzaqlı üst buzaqda düz buzaq təpəsindən hiptonuzda çəkmiş median nəyə bərabərdir? Hiptonuzun yarısına bərabərdir. Hiptonuz nə qədərdir ümumi? Ümumiyyətlə 84 də bir hissəsinə bərabərdir. 84-ə bərabər. Buradan bura qədər 84-dür. Elə deyil. Bizdən M10-u soruşur. Medianlar təpə nöqtəsindən başlayaraq hansı nisbətdə bölünür? 2-in biri. Mən buna, bax, buradan bura qədərə deyirəm 2K, buradan bura qədərə deyirəm 1K. 3K nəyə bərabərdir? Mediana, 84-ə. K bərabər oldu nəyə? 28-ə. Yaxşı, K 28 desə 2K nəyə bərabərdir? 56-ya. 56-ya. İndi buradan bura qədər, bizdən M10-u soruşur. Mən M10-ya nə deyirəm bir dənə? Yaxşı, buradan bura qədər 56 idi yaxı. Bura oldu da, bura oldu 56, çıxılsın nə? X. Bura nə qədərdir bəs? 28 nəzərimizdə olsun. Sonra, baxaq görək başqa nəyimiz var. Burada da bir dənə medianımız var, uşaqlar. Lazım olsa əgər. Birincisi, M-in AC-yə paraleldir. Mən bura bir alfa desəm, burada bir alfa olacaq. Elə deyil. Bura bir beta desəm, hansı beta olacaq? M bucağı beta olacaq. Uyğun bucaqlardır yaxı, görürsünüz. Bax, fikir verin, görməyin buranı, görürsünüz. Uyğun bucaq. Bax, bu xətti də görməyin. Paralellik varsa, uyğun bucaqlardır. Təpə bucaqda hər birisi üçün qanmadı. Elədir? Yaxşı, başlayaq. Hansı üç bucaqlar oxşardı burada? ABC. M, B, N. Bax, M, B, N. Kongruentdir nəyə? K, B, S-yə. K, B, S. Buradan önce məlum da yazmaq olar. Bizə onsuz da bu tərəf lazım deyildi. Bizə lazımdır ki, medianların kəsmə nöqtəsində, kəsmə nöqtəsi isə təpə nöqtəsindən kimin birə nisbətlə bölünür, bunu bildik. İndi kimin kimə nisbəti? Kiçikdən başlayaq. Kiçik alfanın qabağındakı. Gəlin hərflə danışaq, izahlıya düşə bilər də bu sual. BM-in böyük alfanın qarşısında kimdir yəni? Aşağı, BK, diqqətlə izləyin. Kiçikdən başlamışam ha. Kiçik qammanın qarşısında heç nə deyəməyib. Ha? Kiçik üçün bilir. A yazsaq burada A yazaq uşaqlar. Verib bizə başqa cürə qədər. Heç nə verməyib. Yaxşı, X-dən istifadə eləmişəm. Gəl bura Y yazaq, burada Y. Median deyək, tərəfi yarıya bölür. İndi mən kiçikdən başlamışdım, böyükdən. BM bu idi, kiçik. Kiçik betanın qarşısındakı BN-in böyük betanın qabağında nə deyənim uşaqlar? BC-yə nisbəti.
Çətini bunu yazmaqdır. Qiymətləri yerinə qoya biləcəksən. İndi BM nəyə bərabərdir bizə? Baxın. BM 56 çıxılsın X-dir. BK nədir? 84. Hətta B-dən fərq ümumi nə qədərdir? 84. Bərabərdir. BM nə qədərdir? Y. Bölünsün. BC nə qədərdir? BC ümumi 2Y-ə bərabərdir. Burada məhsulların biri getdi, bir məhsul qaldı. Daha orada məlum da yazmaq. 42. Bunlar ixtisar getdi, 42 qaldı. 56 çıxılsın X bərabər oldu nəyə? 42-yə. X də bərabər oldu 14-ə. Tələsməyin. Nəyə soruşur bizdən? 105-ci sualda M10-u soruşur. Hətta M10-ya da X demişdim. X də nəyə bərabər oldu? 14-ə bərabər oldu da sıfır. Hə, bu təhlükədir biraz. Növbəti suala baxaq. Şöyle gələk. 106-ya baxaq şöyle gələk. Ləzzət eləyir 84 demək. 106. ABC üçbucağının ABC üçbucağının AB və BC tərəfləri üzərində uyğun olaraq K və M nöqtələri qeyd edilib. Uyğun olaraq nə deməkdir? Birinci K qeyd olunub AB-nin üzərində, ikinci M qeyd olunub BC-nin üzərində. Amma uşaqlar ölçüyə baxın elə. BK 4-dür, BM 6-dır. Bax K və M nöqtələri. K-nı kənarda, M-i kənarda yazıram. Deyir ki, BK 4-dür. B-dən K-yə qədər 4-dür, amma B-dən M-ə qədər 6-dır. Deməli, K-nı hardasa burada qeyd eləyək, M-i hardasa burada qeyd eləyək. Ölçü biraz uyğun gəlsin də, inandırıcı olsun. BK 4-dür, BM isə 6-ya bərabərdir. Və bizdən də CM 2-dir. C-dən M-ə qədər 2-yə bərabərdir. Bucaq A kongruentdir. Bucaq A kongruentdir BMK-ya. BMK yoxdur burada. Niyə edirik? K-dan M-ə bir dənə əlaqələndirik. BMK. Buna bərabərdir. Alfaya bərabərdir. AK-nı soruşur bizdən. AK-ya da nə deyək? X. Bu şey bizim də bundan qabaq nə qədər yazmışıq bu sualda. Təpə bucağı hər birisi üçün eynidir. Beta. Bax, A, B, C üçbucağı ilə B, M, K üçbucağı oxşardır. Alfa, beta kiçicindir. Alfa, beta böyücündür. Onda bura qammadsa, kiçik tərəfdən olacaq. Qamma olacaq. Yazmaq olar da. Böyük qammanın qarşısındakı nəyin? X plus 4-ün kiçik qammanın qarşısındakı 6-ya nisbəti. Böyükdən başlamışam ha. Böyük alfanın qarşısındakı 8-in kiçik alfanın qarşısındakı 4-ə nisbəti. Özünüz yazarsınız. Yox, mən 4-ə bölmədik. Yaxşı sual. Nə tərəm? 6-nın üstünə 2 gəldi, deyə tapdı soçarım. Bu qaydada tapmayız. Fərqi yoxdur yəni. Orada düz bizaqlı eləyir. Ola bilər. Düz bizaqlı eləyir. Olar. Yer. Sonra 107-dən yazmışıq, 108-dən yazmışıq, 109 ən asandır. 109-da aşağı baxın elə. BM, MN, NC. BM 2K, MN 8K, NC nə qədərdir? 5K. Aşağı AY, YF, FD bir-birinə bərabərdir. Həmin nisbətlər olacaq. Çox güman. Gəlin belə deyim də uşaqlar. İndi 109-a baxın. BC ümumi nə qədər oldu? 15K. Aşağıda da hərəsinə X desək. 3K 15K-ya bərabər. 3X-ə daha doğrusu. X 5K-dır. AY də 5K-dır. YF də 5K-dır. FD də 5K-dır. Orada da kum saatı var. Görürsünüz. MKY ilə YKF-i yaza bilərsiniz. 111-dən yazmışıq, 112-dən yazmışıq. Uyğunlaşma sizin də ən asanlardır uyğunlaşma. 117-yə baxın. Həmin şahsən bir də yazma uyğunlaşmadan. Bax 110 həqiqətən sadədir. 114 də sadədir. 115-də sahə kvadratla olacaq ha, diqqət edin. Şəkilləri çəkəndən sonra məlum olacaq orada. 117. B, A, C, 7, 2, 4, X plus 8. X-in qiymətini soruşur. Filan bəsməşən, hə, kongruentlik verir uşaqlar. Bu bucaqla bu bucağın kongruentliyini verir. Da bu cür məlumdur da. Buna beta desəm, hər ikisiyindi. Onda buna gamma desəm, burada gamma olacaq. Oxşarlıqdan yazmaq olar ki. Böyükdən başlayaq. Böyük gammanın qabağında kim dayanıbdır? Fikir verin. 2x üstə gəl 8, kiçik qammanın qarşısında 4. Böyükdən başlamışam ha. Böyük alfanın qarşısında nə dayanır? 6. Kiçik alfanın qarşısında x. Kvadrat tənli yanılacaq. Çox şuma bir mənfi alınacaq. Tərəf mənfi ola bilməz. Müsbət tərəfini götürəcəksiniz. Bu belə.
Təsəvvür edin ki, ətraflı yazı tələb olunan tapşırıqlara çıxdınız. 119 yenə uşaqlar gözünüzü qorxuzmasın. Oxşarlıqdır orada. Bayaq çevirə çəkdik, səsini düz uzaqlı uzaqlar yaradırlar. Həmin şey tamam? Yalan deyir. Qələm idi, mən Olar, hə, düz deyir. qələm idi. Başqa tərəfə bu Düz deyir. Deməli, boyu 1,6 metr olan adam hamı qurbana baxacaq. Küçənin fənərinin dirəyindən 17 metr məsafədə. Sonra küçənin fənəri budur, dirəyi də yəni. Bu adam buradan bura qədər 17 metr məsafədə, aralıda dayanıb da fənərdən. 17 metr məsafədədir. Adamın kölgəsinin uzunluğu 8 metrdir. Adam burada dayanır uşaqlar. Kölgə düşüb bura. Bu da nə qədərdir? 8 metr olarsa fənərin yerdən hündürlüyünü tapın. Təbii ki, fənəri yerə əyri qoymurlar ki, diş bastırırlar. Diş bastırırlar nə deməkdir? 90 dərəcəli. Adam da ki, əyri durmayıb ki, düz durub da 90 dərəcə biz altında durub. Həmin şey oxşadır. Alfa, kiçigin həm də böyücündür. Betası burada betadır. Vəssalam. 1,6-nın x-a, nə bilim 8-in ümumi nə qədərdir? 25-ə küsür sadəcə. Bu da sizin izahlı uşaqlar. 120-yə baxın. O da gələn. Onu qələm. Deməli, D, A, S, Y, B. Dənizin A və B məntəqələrindən, diqqət edin, A və B hardadır uşaqlar? Məntəqələrində olan gəmilər AY və BD düz xətləri. AY və BD düz xətləri boyunca, deyəsən, batır bu gəmilər. Düz xətlər üzrə hərəkət edirlər və onların hərəkət trayektoriyası. Nə idi trayektoriya? Cismin hərəkəti zamanı çizdiyi xəttə deyilir. Hərəkət trayektoriyaları C nöqtəsində kəsirlər. C nöqtəsində kəsirlər. DY 12-dir. D-dən Y-yə qədər 12-dir. BY 15 kilometrdir. BY 15 kilometrdir. AY 13-dür. AY-ni aşağıda yazıram uşaqlar. AY bərabərdir 13-dür. A məntəqəsindən çıxan gəminin, A-dan çıxan gəminin C məntəqəsində, A məntəqəsindən çıxan gəminin C məntəqəsindən Y məntəqəsinə qədər məsafəsi nə qədərdir? C-dən Y-yə qədər məsafəni soruşur. Burada o dəqiqə nə deyək? X deyək. Yaxşı. AD 5-dir. Ha? AD. AD 5-dir. Hə, buradan bırakışalar 13 verib də, elə deyil. 13 verirsə, neçə 12, 13? 5, 12, 13. Yaxşı, bura X demişəmsə, bura nə olacaq? 13 çıxılsın X. 13 çıxılsın X. Bizdən C-yeni soruşur. Burada oxşarlıqdan nə tərz istifadə edək? Daha sizdən aslında uşaqlar. 2 də düz uzaqlı üst uzağımız var. Bir DAY-dir, bir də BY-D-dir. Nə tərz istəsəz, yəni birincisi o dəqiqə bilin ki, qarşılıqlı uzaqlar bərabərdir. Bununla işimiz yoxdur. Sonra nə etmək olar? Hansı üç buzaqları oxşar götürək uşaqlar, onlara baxaq da. 90-dır, bu da 90-dır. Elə deyil? Yaxşı. 90-dır, bu da 90-dır. Bunu bildik. Aynen. Nə durub baxırıq ki? Alfalar değişmedi, direkt yavaş yavaş. Ha? Baxaq hansı, 2 də üç buzaq var da inşallah burada. 90'ı var, 90'ı var. Hə, onda 2 dənə üç buzaq hansılar da aşağılar? D, A, C, B, C, Y. Elə deyil? Hər şimdi nə yazıyorsunuz yazmıyor, fərqi yoxdur inşallah. Ha? Bura qamma desəm, burada qamma olacaq. Bununla işimiz yoxdur. Çünki paralellik var, ona görə. 2 paralel düzxətin kəsənlərinə gətirdi uzaqdır. Kəsən budur da inşallah, baxın. 2 paraleli kəsənlərinə gətirdi uzaqdır. Daxil çarpaz uzaqlar. İkisi bərabərsə, üçüncüsü də bərabər olacaq. Bura beta desəm, burada nə olacaq? Beta. Nə bilim, alfanın qarşısındakı 5'in, digər alfanın qarşısındakı 5'ə nisbəti, beta'nın qabağındakı x'in, bu beta'nın qabağındakı 13 çıxılsın, x'ə nisbətindən yazmaq olar. 122, 123'dən yazmışıq. Dəqiq yazmışıq? Yox, birini yazıb da çalır. Birini yazan, birini yazan. Vaxtımızda var. Vaxtımızda var. 122-ci suala baxırıq. Deməli, B, A, C, D, Y. Bu da B-Y. ABC üçbuzağında B-Y tənböləndir.
Alfa yazsam, alfa yazıram uşaqlar. Bax diqqət edin. Alfa, alfa. B'ye tənbələndir. D'ye BC'ye paraleldir. Onu da gördük. DB 6'dır. D'dən B'ye qədər 6'dır məsafə. AD 9'dur. A'dan D'ye qədər 9'dur. B7 15 dərəcə. B7. Bura 15 dərəcədir. Olarsa S üstbucaq ABC'ni tapın deyir. S üstbucaq ABC'ni. Yəni üstbucağın sayəsini soruşur da belə deyir. Birincisi iki paralel düz xəttin. Bu kəsənidir. Buradakı alfa ilə buradakı bucaq bərabərdir yaxı. 30 dərəcə. Ayso. Onda burada alfa deyək də, yəni alfa bərabər 15 deyək. 15 isə burada 15'dir. Onda burada 15'dir. Üstbucağın bir bucağı nə qədər oldu? 30 dərəcə. Bərabər yanılsa burada 6'dır. 6'dır. Burada bir nə deyək? X. Oxşarlıqdan istifadə edib x-i tapdıq. Bəli, mən. 6'ın x'ı. Ha? 6'ın x-ə kiçikdən başlamışam. 9'un da nəyə? 15'e vəssalam. 9 x buradan bərabərdir. 6 oldu 90. X nə oldu? 10. X oldu 10. Yaxşı, üstbucağın sayəsini tapmaq üçün elə bir də ağlınıza hündürlüyə görə düzsüzəli sayı düzsüzəli. Sənə bu bucağı nəyə görə verdi? ABC. 2'də 1 AB sinüs alfa. S bərabərdir. 2'də 1 AB sinüs alfa. Bu da bərabərdir. 2'də 1 A'sı. A'sı nə qədərdir? 15. 15. B'si 10. Sinüs alfası da nə qədərdir? Sinüs 30 nəyə bərabərdir? 10'dan 2 getdi 5. 5 15'in 75. 75'i də 2'yə böləndə 37 tam. 10'da 5 2'dir. Vəssalam. Bu belə. 123 eyni, 124 eyni, 125 eyni demək olar ki. 126 geldi. 126 həmin o kölgə məsələsidir. Bəli. Ay bala, hələ indi girmişik ikinci dərsə. 126'ya baxaq. ...28 metrdir ağacın hündürlüyü. Tabii görürsünüz, kamera düşürəm. Hə. Kölgələrinin son nöqtələri eyni yerdə olan ağacların hündürlükləri 28 və 8 metrdir. Yaxşıdır. Hündürlükdən sonra 90 dərəcə. Kiçik ağacın kölgəsinin 2 metr olarsa, kiçik ağacın kölgəsi 2 metr olarsa, ağaclar arasındakı AB məsafəsini tapın. Onda böyük ağacın kölgəsi nə qədərdir? X əgər 2'dir. Kölgəli, hədir. Təklik formada oxşadı da uşaqlar, elədir. Alfa, beta, onda burada betadır. Alfanın qarşısındakı 8'in, böyük alfanın qarşısındakı 28'ə. Kiçikdən başlamışdım. Kiçik betanın qarşısındakı 2'nin, böyük betanın qarşısında nədir yəni? X isə gəl 2'yə nisbəti. Bunlar getdi 4 qaldı, bunlar getdi 7 qaldı. X plus 2 bərabərdir. 7 birin 7, x bərabər oldu nəyə? 5 santimetr. 126 oldu 5'e bərabər. Bu qədər. 127 olmalı var. 128'dən də yazmış uşaqlar. Bax hələ orada ağacın hündürlüyünü təyin etmək üçün günəşli havada şəkildə göstərildiyi kimi müşahidəsi ilə ağac arasındakı AC bu bir növ fizikada biraz inteqrasiya edir. Hangisini yazsın? Aha. Hangisini yazsın? Yazmaq olar. Olar. Düz, bəli. Gün yazıyorum. Bəsdir bura qədər. Yox, yığışmır. Bəli, siz Biz de diyelim. 1 saat 10